Bu da 92'dən qalan şəhidlərimizdir. Hamısı uşaqlar, körpələr, qadınlar hamısı. Şərəfsizlər yerinə qədənlərdən. Hamısı qadınlar, körpə uşaqlar. Bağlayıb. Bağlamışlar da burada, ha? Ha, hamısını bağlamışlar. Bağlamışlar. Trosla bağlamışlar. Trosla bağlamışlar, bastırmışlar yerə. Biri-biri yandırıb bastırıblar hamısı. Birinci Qarabağ müharibəsində ermənilər tərəfindən bir-birinə zəncirlənərək, diri-diri yandırılıqdan sonra toplu şəkildə bastırılan azərbaycanlı uşaq və qadınların cəsədləri tapılıb. Həmin anın video görüntülərini təqdim edirik. Bu da 92'dən qalan şəhidlərimizdir. Hamısı uşaqlar, körpələr, qadınlar hamısı. Şərəfsizlər yerinə qədənlərdən. Hamısı qadınlar, körpə uşaqlar. Bağlayıb. Bağlamışlar da burada, ha? Ha, hamısını bağlamışlar. Bağlamışlar. Trosla bağlamışlar. Trosla bağlamışlar, bastırmışlar yerə. Biri-biri yandırıb bastırıblar hamısı şərəfsizlər. Bax, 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 hamısı şəhidlərimiz. Şərəfsiz, belə qalmışlar.